Herkese selamlar. Bugün 11 dekabrda və mən bugün sizlərə öz irəliləyişimdən bir xəbərdarlıq vermək istəyirəm. Demək olar ki, bundan 2-3 həftə əvvəl mən bir insanın Instagram hesabını idarə etməyə başlamışdım və bu idarə etmədə əslində heç bir nəticə əldə etmirdim. Sadəcə hər gün disiplinli bir şəkildə story, post, reels paylaşırdım və bunun nəticəsində əslində bir-iki bəyəni gəlirdi və demək olar ki, heç bir yorum, DM gəlmirdi. Amma bu son 1-2 gün ərzində demək olar ki, biraz artım hiss edirəm və artıq yavaş-yavaş nəticə əldə edəcəyimi düşünürəm. Artıq yavaş-yavaş həqiqətən də bu davamlı şəkildə bu story, reels və yaxud da post paylaşımlarım artıq öz nəticəsini yavaş-yavaş göstərir və mən hər gün bunu davamlı şəkildə eləyib müştərimin Instagram hesabına daha çox nəticə gətirəcəyimi düşünürəm. Və burada dediyim əslində nəticə isə burada DM sayıdır və yaxud da postların izlənmə sayı, bəyənmə sayı və yaxud da hər postun, reelsin altına gələn yorumların sayıdır və bunlar təbii ki, nəticə adlanır və mən həyə ki, bu postu, reelsi və yaxud da storyləri davamlı şəkildə hər gün paylaşsam, ümid edirəm ki, daha çox nəticə gətirəcəyimi düşünürəm və hələ ki, heç bir nəticəm yoxdur, sadəcə yavaş-yavaş nəticə əldə etməyə başlayıram və ümid edirəm ki, müştərimin Instagram hesabına daha çox nəticə gətirəcəm. Və sizə buradan söyləmək istəyirəm ki, burada ən önəmli şeylərdən biri sadəcə post, story paylaşmaq deyil, hər gün bunu davamlı şəkildə, disiplinli bir şəkildə etməkdir, yəni davamlı olmaqdır burada. Və sizin də bildiyiniz kimi disiplinli bir hərəkət əslində başlanğıcda nəticəsiz kimi görsənə bilər. Amma bu hərəkəti siz vərdiş halına gətirsəniz və disiplinli bir şəkildə bu hərəkəti davam etdirsəniz, uzun bir vaxtdan sonra nəticə əldə etməyiniz mümkündür. Və mən də sizin də gördüyünüz kimi disiplinli bir şəkildə hərəkət edirəm və hələ ki, heç bir nəticəm yoxdur. Artıq yavaş-yavaş nəticə əldə etməyimi hiss edirəm və böyük nəticələr əldə etdikdən sonra isə bunu YouTube vasitəsilə sizə çatdıracağam. İndi isə vaxt itirmədən mən bugünün videosuna keçmək istəyirəm. 16 yaşında olan bir çox insan vaxtlarını boş yerə sərf edir və yaxud da telefonda oyunlar oynayır. Amma əgər ki, sən bu videonu izləyirsənsə, böyük ehtimal ki, qarşında ya hədəf var və yaxud da qarşına hədəf qoyub, onun üçün çalışmaq istəyən bir insansan. Və mən sənə bugün 5 qaydanı söyləmiş olacağam və sən bu 5 qaydadan sonra daha çalışqan, daha motivasiyalı, daha disiplinli və yaxud da daha planlı bir şəkildə həyatına davam edəcəksən. Və artıq vaxt itirmədən mən bu qaydaları sənə bir-bir söyləmək istəyirəm. İlk qaydamız məşq etməkdir. 16 yaşında olan hər bir oğlan etməsi lazım olan vacib vərdişlərdən biri təbii ki də məşq etməkdir. Məşq etmək sadəcə sizi fiziki cəhətdən gücləndirmir, həm də sizi zehni cəhətdən bir hazırlıq kimi bir vərdişdir. Siz hər gün durub disiplinli bir şəkildə istəsəniz də, istəməsəniz də və yaxud da bədəniniz ağrısa da, ağrımasa da siz hər gün davamlı şəkildə idman etsəniz, burada siz həm fiziki cəhətdən güclənmiş olursunuz, həm də zehninizdə güclü bir disiplin yaratmış olursunuz. Siz hər dəfə bir jim vurduqda zehninizdə daha da o disiplini möhkəmlətmiş olursunuz və sizə sadəcə o bir jim sizi digər insanlardan, yəni o bir dənə jimi heç vurmayan insanlardan sizi qat-qat irəliyə atır. Çünki burada siz öz zehninizdə mən bunu bacarıram söyləyirsiniz və ayağa qalxıb o jimi vurursunuz. Və yenə dediyim kimi, siz sadəcə idman edərkən həm fiziki cəhətdən güclənmirsiniz, həm də zehninizdə mümkünsüzlük anlayışını sındırmış olursunuz və siz hər gün eyni şəkildə bunu davamlı şəkildə məşq etsəniz, davamlı şəkildə müxtəlif idman hərəkətləri etsəniz, burada sizin üçün möhkəm bir disiplin yaratmış olur. İlk qaydamız idman etməkdir. İkinci qaydamız isə günlük tutmaqdır, yəni günlük plan qurmaqdır. İdman etmək həm bizi fiziki cəhətdən gücləndirir, həm də zehni olaraq da güclənməyə kömək edir. Amma plan qurmaq isə zehni cəhətdən güclənməyi daha da sürətləndirən bir vərdişdir.
Günlük olaraq 3 fəaliyyəti seçirsiniz və bu 3 fəaliyyəti bir gün ərzində bitirmək üçün bütün enerjinizi o 3 vərdişə, 3 fəaliyyətə sərf edirsiniz. Və siz bu günlük tapşırıqları bitirdikdən sonra sizin zehninizdə artıq bir qələbə hissi yaranmış olacaq və burada günlük tapşırıqlar bərabərdir sizin günlük qələbənizə. Və siz bu qələbəni qazandıqdan sonra, yəni bu 3 tapşırığın 3-ünü də bitirdikdən sonra sizin zehninizdə artıq yavaş-yavaş daha çox motivasiya yaranmış olacaq və siz bu motivasiyadan istifadə edib hər gün daha da başqa tapşırıqları müəyyən edib o tapşırıqları reallaşdırmaq üçün, o tapşırıqları bitirmək üçün içinizdəki o böyük enerjini sərf etmiş olacaqsınız. Və siz bu 3 tapşırığı seçsəniz, yəni günlük olaraq bir plan qursanız, sizin içinizdəki bu böyük enerji hara fokuslanacağını bilər və siz bu fokusun nəticəsində daha rahat şəkildə bir uğur əldə edə bilərsiniz. Sizin günlük planınız olmasa, içinizdəki o böyük enerji hara sərf olunacağını bilməz və sizin içinizdəki bu böyük enerji boş yerə sərf olunmuş olar və nəticədə sizin də motivasiyanız gündən-günə zəifləmiş olar və siz böyük bir uğur qazanmaq sizin üçün artıq bir mümkünsüz halına gəlmiş olacaq. Ona görə də siz günlük olaraq bir plan qurmalısınız və bu plan üçün hərəkət etməlisiniz. Birinci qaydanı bitirdik. Birinci qayda fiziki cəhətdən güclənmək idi. İkinci qayda isə zehni olaraq güclənmək idi. Üçüncü qaydamız isə bizi pis vərdişlərdən, yəni pis asılılıqlardan qurtulmağı kömək edən bir qaydadır. Sosial mediaya limit qoymaq. Sizə bunu söyləmək istəyirəm ki, sosial medianın zərəri yoxdur. Siz sadəcə bu sosial mediadan düzgün istifadə etsəniz, sizin üçün daha xeyirli bir platforma halına gəlmiş olacaq. Amma əgər ki, siz hər gün girib bu sosial mediada, TikTokda, Instagramda və yaxud da YouTube'da saatlarınızı boş yerə video izləməyə sərf edirsinizsə və yaxud da siz motivasiya videosu və yaxud da mənim çəkdiyim bu videolar kimi videolar izləyirsinizsə, amma hərəkətə keçmirsinizsə, siz burada boşa vaxt sərf etmiş olursunuz. Və nəticədə isə siz günlük olaraq heç bir qələbə qazanmış olmursunuz. Amma əgər ki, siz sosial mediadan düzgün istifadə edirsinizsə, sosial mediaya limit qoyursunuzsa və yaxud da sosial mediada maariflənmək üçün videolar izləyirsinizsə və hərəkətə keçirsinizsə, burada siz sosial mediadan istifadə etmiş olursunuz. Amma bir çox insan sosial mediada bir çox saatlarla vaxt keçirdiyinə görə burada insan sosial mediadan istifadə etmir. Sosial media, yəni bu sosial platformalar həmin o insanın istifadə etmiş kimi olur. Çünki burada bir asıllıq yaranmış olur. Və bu asıllıq da insanı gündən-günə zəiflədən bir vərdiş halına gəlir. Və həmin insan üçün də bir uğur qazanmaq mümkünsüz halına gəlmiş olur. Amma bu sosial mediaya limit qoymaq sizin üçün böyük bir vaxt qazandırmış olur. Çünki siz bu sosial mediaya limit qoyduqdan sonra siz başqa fəaliyyət etmək üçün, içinizdə o boşluq hissini doldurmaq üçün hər gün çalışacaqsınız. Və bu da sizi istəyəcəyiniz o hədəflərə çatdırmanız üçün bir yol açılmış olacaq. Sosial mediaya limit qoyduqdan sonra artıq içinizdəki o boşluq hissini doldurmaq üçün siz hədəfləriniz üçün çalışmış olacaqsınız. Və burada isə mən sizə 4-cü qaydada daha sistemli çalışmağın yolunu sizə söyləmiş olacağam. Bu qaydada mən sizə 25-5 qaydasını öyrətmiş olacağam. 25-5 qaydası əslində tətbiq edən bir insan üçün asan bir qaydadır. Siz bu qaydadan istifadə edib daha fokuslu bir şəkildə, daha motivasiyalı bir şəkildə günlük tapşırıqlarınızı rahat bir şəkildə yerinə yetirə bilərsiniz. Burada əslində çox sadə bir qayda var. 25 dəqiqə siz dərin şəkildə çalışırsınız, fokuslu bir şəkildə çalışırsınız və bu 25 dəqiqə çalışmadan sonra siz 5 dəqiqə fasilə verirsiniz və bu ardıcıllığı davam etdirərək siz günlük tapşırıqlarınızı daha rahat şəkildə bitirə bilərsiniz. Və əgər ki, siz bu fəaliyyəti bir vərdiş halına gətirsəniz, sizin hədəflərinizi çatmanız daha da asanlaşmış olacaq. Çünki bu qaydanı mən özüm də tətbiq edirəm
və 25 dəqiqə ilə tam fokuslu bir şəkildə çalışıram və bu 25 dəqiqədən sonra 5 dəqiqə fasilə verirəm. Bu fasilədən sonra yenidən 25 dəqiqəlik fokus işinə qayıtmış oluram və mən bu cür bu vərdişi davam etdirərək günlük tapşırıqlarımı rahat bir şəkildə bitirmiş oluram. Və artıq son qaydaya gəldik çatdıq. Və bu qaydada isə bu sizə saydığım 4 qaydanın cəmindən yaranan bir qaydadır. Bir insan öz disiplinini yaratması. Sizə saydığım bu 4 qayda da bir insan disiplindən yaranır. Sizdə əgər ki möhkəm bir disiplin varsa, siz bu saydığım 4 qaydanı da, yəni plan qurmaq və yaxud da sosial mediaya limit qoymaq və yaxud da məşq etmək və yaxud da 25-5 qaydası ilə daha fokuslu bir şəkildə çalışmaq. Bunları etmək üçün sizdə disiplin yaranmalıdır. Siz istəsəniz də istəməsəniz də bir şeyi təkrarlayırsınızsa, məsələn bədəniniz ağrıyırsa, amma yenə də idman edirsinizsə, sizdə bir disiplin yaranır. Tutaq ki, siz çalışmaq istəmirsinizsə, dincəlmək istəyirsinizsə, amma 25-5 qaydası ilə siz 25 dəqiqəlik fokuslu bir şəkildə çalışıb 5 dəqiqə fasilə verirsinizsə, burada da sizdə disiplin yaranmış olur.